Salamlar qızlar, bu mağazanın adı Karidir və əsasən ayaqqabıları ilə məşhurdur. Kari deyiləndə ağlıma ayaqqabı gəlir. Ayaqqabıdan əlavə burada çantalar, damaşın ayaqqabılar, şəriflər, şallar, papaqlar da var. Bugün bu mağazada sizi gəzdirəcəm biraz. Burada olan malları sizə göstərəcəm. Mütləq fikirlərinizi rəy bölməsində bildirin. Salam kanalımın değerli hanımları, bugün sizə son 10 gündə bir həftədə yeni neler almışam onları göstərəcəm. Aldıqlarımı burada kutu içinə yığmışam, indi sizə yavaş yavaş göstərəcəm. Belə bir paltar aldım qızlar, çox gözəl. Baxın, belə uzun bir paltardır, önü arxasına nisbətən qısadır. Yayda giyiniləcək, çox gözəl bir paltardır. Havalar biraz soyanda da üzərindən cins pencəklə, sport ayaqqabı ilə geyinə biləcək paltardır. Mən çox bəyəndim. Materialı da çox yaşaydı. Bax görə başqa nələr var. Deməli, belə bir şalvar aldım. Şalvar da çox, bunu da çox bəyəndim. Ağ üzərində qara bəzəklər olan bir parçadır. Beli rezindir. Rezindən bir birliyi. Belə bir kəməri var. Bağlamaq üçün. Yayda işte havalarda giymək üçün çox yaxşıdır. Başqa bir paltarlara uyğun. Belə bir ayaqqabısı. Çox rahat təddən artıq, çox rahatdır. Qiyməti də çox münasib idi. Başqa nə var? Telefonum üçün kablo axtarırdım. 600 rubldur qiyməti, hardasa 600 rubldur dəqiq bilmem. 13 manatdır yoxsa 12-13 manat
divarında. Böyle kızıl gül bəzəkləri var. Kəpənək bəzəklisi olan da vardı. Nədənsə bunu çox bəyəndim. Əslində sadə işləyirdim. Bu sadə qara rəngi oldu. Arada götürmək istəmədim. Belə bir kabro götürdüm. Çıxıl deyilir. Telefon üçün çıxıl götürdüm. Başqa karidən belə bir saçma takmak için bəzəkli bir parça aldım. Deməli, indirim var idi. 2 alana 3-cü hədiyə idi. Əslində baxdım, bəyəndiyim də oldu. Amma saçma takanda hoşum gəlmədi. Duruşu hoşuma gəlmədi. Ona görə bu rəngi bir dənə götürdüm. Əslində seçmişdim. 3-ünü seçmişdim. Götürəcək, 2-sini götürəcəkdim. Biri də hədiyə olacaqdı. Çox bəyənmədiyim üçün götürmədim. Taxmayacağım üçün yenə də 3-ünü aldım. Daha sonra Emir üçün Eskimir'dən belə futbol qaldı. Başqa da belə. Belə bir futbol qaldı. Daha sonra Emilə cansız beybinin nəmləndirici kremini götürdük. Bədən üçün, üz üçün, əllər üçün. Əslində uşaqlar üçün olan kremləri üz üçün də istifadə edirəm. Daha etibarlıdır. Özümə, yəni özümə istifadə edirəm. Nəmləndirici kremi xoşum gəlir. Efekt yaxşı olur. Belə bir eynək götürdüm. Baxın. Kənarlarını çox bəyəndim. Hər üçün də bir eynək götürdüm, onu da göstərəcəm. Götürdüm, yəni aldım, yəni hər üçün də bir eynək seçdim. Rəngləri mənim eynəyimlə rəngləri eynidir. Biraz modelləri fərqlidir. Eynək üçün belə bir köynək aldım. Rənglərini çox bəyəndim. Deməli, burası belə sazetkalar satılır. Bu antibakteriyalidir, buna xoşum gəlir. Çantamda gəzdirirəm belə balaca sazetkaları. Bu belə də uşaq üçün olanı var. Uşaq üçün olanını demək üçün götürürəm. Pasportuma belə bir üzlüyü götürdüm. Qorumaq üçün. Rəngini çox bəyəndim. Eyeliner aldım, sürmə. Belə bir balaca termos aldım. Emil üçün aldım bunu.